Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Evlilik il dönümünə tort sifariş edilmişdi. Zaqatalada ölən gəncin acil taleyi Zaqatalada boğazında qalan alça tumundan dünyasını dəyişən 30 yaşlı oğlanla bağlı ürəkdağlayan məlumat yayılıb. NES 24 az bildirir ki, Lent az sosial şəbəkələrə Zaqatala NES istinadən xəbər verir ki, bədbəxt hadisə nəticəsində ölən Bəhruz Sulxayevin dünən evliliyinin 5-ci il dönümü imiş. Həyat yoldaşı bu münasibətlə rayondakı şirniyyət seflərindən birinə tort sifariş edib. Sifarişi götürmədikləri üçün xanıma zəng ediblər. Xanım isə ağlaya-ağlaya həyat yoldaşını itirdiyini deyib. Qeyd edək ki, rayonun Mamruh kənd sakini 1994-cü il təvəllüdlü Bəhruz Sulxayev alça yeyərkən meyvənin tumu boğazına gedib. Nəticədə o qanaxmadan dünyasını dəyişib.